Diqqət yetirdisə, vətəndaşa saxta əlillik 2016-cı ildə verilmişdi. 2013-cü ildən 2018-ci ilə qədər Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri işləmiş Səlim Müslümovun həbs müddəti uzadılıb. Səbail rayon məhkəməsində sabiq nazirin həbs müddətinin daha 3 ay uzadılması qərarı alınıb. Səlim Müslümov cinayət məcəlləsinin ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə təkrar küllü miqdarda rüşvət alma maddələri ilə ittiham olunur.